Amerika Birləşmiş Ştatları ordusunun iki generalı Eagle Partners 2023 adlı Ermənistan-Amerika hərbi təlimlərində iştirak etmək üçün bu ölkəyə gəlib. Qeyd olunur ki, general-major Gregory Anderson və brigada-generalı Patrick Ellis, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri Kristina Kvilla birlikdə cümə günü təlimlərin gedişatını izləyiblər. Xatırladaq ki, Ermənistan-Amerika Birləşmiş Ştatları hərbi təlimləri sentyabrın 11-də başlayıb və bu ayın 20-sinə də davam edəcək. Təlimlərdə 175 erməni və 85 Amerika Birləşmiş Ştatları hərbiçisi iştirak edir.